Azərbaycanda daha bir TikToker həbs edilib. Lent azadın məlumatına görə, tanınmış TikTok fenomenin Şahin Cavadov avto xuliqanlıqda təqsirli bilinir. O, bir neçə gün əvvəl Masallıda toy karvanında avto xuliqanlıq edərək müxtəlif qayda pozuntularına yol verib. Həmin görüntülər sosial şəbəkələrdə yayımlandan dərhal sonra Masallı rayon polis şöbəsində araşdırma aparılıb. Araştırmaların nəticəsi olaraq Masallı rayon sakininin Şahin Cəvadov rayon məhkəməsinin qərarı ilə 15 sutka həbs cəzası alıb. Onun sürücülük hüququ da 1 il müddətinə məhdudlaşdırılıb.